Salam, hər vaxtınız xeyir əziz Atlı TV izləyiciləri. Hər birinizi Sualım var növbəti buraxılışında xoş gördük. Bugün ənənəyə sadiq qalaraq tələbələrimizə maraqlı olan suallarını ünvanlamaları istədik. Və bugün qonağımızla birgə bu suallara cavab tapacağıq. Qonağımız isə ATBU George Washington İkili Diplom Magistratura proqramından Pedaqoji Universitet üzrə direktoru Tofiq Əhmədovdur. Salam Tofiq bəy, hər vaxtınız xeyir, necəsiz? Salam, təşəkkür edirəm, sağ olun. Tofiq müəllim, bildiyiniz üzrə İkili Diplom Magistratura proqramına növbəti tədris ili üzrə qəbul prosesinə artıq başlanılıb. İstəyərdim ki, söhbətimizə proqram barədə ümumi məlumat verməyinizlə başlayaq. Birincisi, təşəkkür etmək istəyirəm dəvət etdiyinizə görə və bu İkili Diplom proqramı artıq 5 ildir ki, fəaliyyət göstərir və biz artıq növbəti 6-cı qəbula başlayacağıq növbəti tədris ilindən. Bildiyimiz kimi İkili Diplom proqramı Pedaqoji Universitetinin tərəfdaşı George Washington Universitetinin təhsil siyasəti və insan inkişafı proqramı ilə birgə həyata keçirilir. Dövlət proqramı çərçivəsində həyata keçirilir və demək lazımdır ki, ölkə prezidentinin imzaladığı Azərbaycan ali təhsilinin və qabiliyyətinin artırılması üzrə dövlət proqramına uyğun olaraq ölkədə fəaliyyətə başlayan ilk proqramdır və bu proqramın uğurla davam etməsi mərhələsində yeni dövlət proqramının qəbul olunması bu əməkdaşlığın daha da növbəti 2030-cu ilə qədər davam etməsi imkanı yaratdı. Proqramımız ümumilikdə digər proqramlardan, ənənəvi proqramlardan çox fərqlənir. İstər onun modul əsasında təşkil olunması, istər orada dərslərin təşkil olunması və tələbə seçiminin özü belə fərqlənir. İndi maraqlı olsun deyə bəzi mühüm məqamları vurğulamaq istəyirəm. İkili diplom proqramı olduğu üçün burada ikili qəbul həyata keçirilir. Həm siz magistratura demir imtahanda iştirak etməlisiniz, eyni zamanda George Washington Universitetinin hazırladığı, xüsusən bu proqram üçün hazırladığı ərizə formasını, indi application forma deyirlər, onu doldurmalısınız və burada təhsil ingilis dilində olduğu üçün siz mütləq dil biliklərinizi təsdiq edən Duolingo, IELTS yaxud TOEFL üzrə imtahan nəticələrini təqdim etməlisiniz və burada bu proqramda fərqli qəbulun həyata keçirilməsinin bir xüsusiyyəti də buna Qərb universitetlərində hər tərəfli yanaşma, yaxud da holistic approach deyirlər. Yəni, proqrama seçim zamanı yalnız sizin din balınız, yaxud da ki, IELTS, TOEFL-dan, Duolingo-dan olan ingilis dil biliklərinizin nəticəsi nəzərə alınmır. Həm də eyni zamanda siz əgər hardasa təcrübə keçmişsinizsə, hansısa bir elmi məqaləniz varsa, hansısa bir layihədə aktiv iştirak etmişsinizsə və digər sizi digər namizədlərdən fərqləndirən xüsusiyyətlər varsa, onların hamısı sizin gələcəkdə bu sahəyə verə biləcəyiniz uğurlar da nəzərə alınmaqla bütövlükdə qiymətləndirilir. Yəni, tələbənin yalnız formal bal göstəricisi deyil, onun şəxsiyyəti, onun təcrübəsi və onun Azərbaycan təhsilinə verə biləcəyi uğur və imkanlar da qiymətləndirilir. Bu baxımdan biz proqramda fərdi yanaşmaya çox üstünlük veririk və bizim indiyə qədər olan 4 qrup üzrə olan məzunlarımızın da iş fəaliyyəti onu göstərir ki, proqramdan məmnunluq səviyyəsi çox yüksəkdir. Lakin biz bununla kifayətlənmirik. Proqramımız ötən il təhsil keyfiyyət təminatı tərəfindən akkreditasiya olundu və uğurlu nəticələrimiz oldu. Və eyni zamanda biz bu keyfiyyət təminatı sisteminin yaxşılaşdırılması və istər tələbələrin məmnunluğunu, istər də əmək bazarının tələblərinə uyğunlaşması istiqamətində davamlı inkişaf səylərimizi artırırıq. Əla, çox gözəl açıqlama oldu, təşəkkürlər. O zaman ilk sualımızla başlayaq. Proqram haqqında ümumi məlumat verdiniz. Bəs proqramın əsas məqsəd və vəzifələri hansılardır? Ayşə xanım, proqramın əsas məqsəd və hədəfləri Azərbaycan təhsili üçün təhsil siyasəti və təhsil idarə etməsi istiqamətində müasir tələblərə cavab verən kadr potensialını gücləndirməkdir. Bu baxımdan bizim proqramda təhsil alan şəxslər yenicə universiteti bitirmiş tələbələrlə yanaşı, bu təhsil sayəsində istər yerli, istər xarici təhsil sayəsində 10, 20, 30 il bəzən təcrübəsi olan şəxslər də var. Hətta
bundan əvvəl magistr təhsili almış, hətta PhD təhsili almış şəxslər də təhsil alırlar. Bu təhsilin əsas məqsədi dediyim kimi Azərbaycanda müasir tələblərə uyğun verən, müasir bilik və bacarıqlara sahib olan təhsil idarəçiləri və təhsil siyasəti, insan inkişafı üzrə müasir mütəxəssislər hazırlamaqdır. Aha, çox sağ olun. O zaman növbəti sualımıza keçid edək. Tələbəmiz soruşur ki, ikili diplom magistratura proqramının digər proqramlarından, daha doğrusu magistratura proqramlarından fərqləri nədir? Tələbələrə hansı üstünlüklər vəd edir? Çox gözəl. Əslində mən giriş nitqində proqramın xüsusiyyətləri ilə bağlı danışarkən bəzi məqamları vurğuladım. İndi digər məqamları da vurğulamağa çalışım. Və bu proqram ənənəvi olaraq bizim proqramlardan fərqli olaraq daha çox beynəlxalq təcrübə əsaslanaraq Azərbaycanda gələcək təhsil liderləri, mütəxəssisləri hazırlamağı hədəfləyir. Yəni burada dərslərin təşkili bilik və bacarıqların mənimsənilməsi ilə yanaşı, onların praktikada tətbiqi və müxtəlif layihələr üzrə bunların nümayiş etdirilməsi tapşırıqlarına əsaslanır. Yəni biz maksimum burada proqramın tələbə mərkəzli təhsil modelinə uyğun qurulması və inkişaf etdirilməsi, beynəlxalq təcrübənin sıx şəkildə tətbiq olunması, xüsusən də yumşaq bacarıqların öyrənilməsi, komanda işində layihələrin tətbiqi, eyni zamanda çox ciddi şəkildə rol oyunları və simulyasiyalar vasitəsilə əmək bazarının tələblərinə artıq hazır kadr kimi hazırlamağa çox fokuslanır. Burada dərslərin çoxusu modul tipli əsasında keçirilir. Yəni, adətən George Washington Universitetinin professorları müqaviləyə əsasən 2 həftə müddətində Azərbaycana gəlir. Bu baxımdan həmin dərslər intensiv şəkildə həyata keçirilir. Adətən biz eyni zamanda 1, maksimum 2 fən keçirik. Bu fənlər tamamlandıqdan sonra digər fənləri keçirilir. Tələbələrə verilən tapşırıqlar hafizə, yaddaş, əzbər xüsusiyyətləri daşımır və siz burada oxuduqlarınızı konkret keyslər və məsələlər üzrə tətbiq etməyi öyrənməlisiniz və bunu nümayiş etdirməlisiniz. Bu baxımdan əsas fərq mən deyərdim ki, səriştə əsaslı, kompetensiya əsaslı və tələbə mərkəzli təhsil modelinin, müasir təhsil modelinin qurulması, yerli təcrübənin öyrənilməsi, tənqidi yanaşmaların inkişaf etdirilməsi, yeni inkişaf modellərinin öyrənilməsi istiqamətində digər proqramlardan əsaslı şəkildə fərqlənir. Anladım, çox sağ olun. O zaman icazənizə növbəti suala keçid edək. Əvvəldə vurğuladığım kimi artıq proqrama qeydiyyat başlanılıb növbəti tədris ili üzrə. Proqrama kimlər və necə müraciət edə bilər? Çox sağ olun suala görə. Bəli, biz adətən müxtəlif vasitələrdən istifadə edib proqramla bağlı bu məlumatların yayılması. Mən ümid edirəm ki, ADPU TV-yə də təşəkkür edirəm ki, proqramın daha çox kütləyə çatdırılması və müraciət etmək istəyən şəxslərin maraqlandığı sualları cavablandırması baxımından yaxşı imkandır. Biz bu proqrama əslində Azərbaycanda bakalavr təhsili almış, yaxud da ki, xaricdə bakalavr təhsili almış, humanitar sahə üzrə, pedaqoji sahə üzrə, yaxud da ki, dəqiq elmlər sahəsi üzrə, eyni zamanda sosial elmlər və iqtisadiyyat sahəsi üzrə bakalavr təhsilini almış hər bir şəxs müraciət edə bilər. Yəni, bizdə məhdudiyyət yoxdur, yaş məhdudiyyəti yoxdur, təcrübə məhdudiyyəti yoxdur və bu proqrama dediyim daha geniş profilli ixtisas üzrə bakalavr təhsili almış və özünü gələcəkdə təhsil idarə etməsi, təhsil siyasəti ilə məşğul olan mütəxəssis kimi formalaşdırmaq istəyən hər bir şəxs müraciət edə bilər. Təbii ki, burada bir fərq də bu proqram ingilis dilində olduğu üçün ingilis dili bacarıqları çox mühümdür. Yəni, qeyd etdiyim dil sertifikatları, dil biliklərini təsdiq edən həmin dil sertifikatlarının alınması da çox mühümdür ki, məhz tədrisin daha keyfiyyətli olması üçün dil bacarıqları zəruri səviyyədə olmalıdır. Proqrama müraciət etmək üçün biz ADPU-nun istər saytında, bütün sosial şəbəkələrində, proqramın şəbəkəsində bununla bağlı elan formasını, müraciət formasını qeyd etmişik. Hətta orada George Washington Universitetinin ərizə formasını doldurmaq üçün video təlimatda yüklənilmişdir.
və artıq din magistratura imtahanına qeydiyyat da olmuşdur. Bunu da xüsusən qeyd edeyim ki, onlar dediyim sosial şəbəkələrdən, pedaqojunun saytından bu elanı üzərində qeyd edilən mərhələli şəkildə bütün təlimata uyğun olaraq proqrama müraciət edə bilirlər. Orada biz əlaqə nömrələrimizi qeyd etmişik, e-maillərimizi qeyd etmişik. Yaranan bütün suallara faktiki olaraq, yəni gün ərzində ən azı bir 10-15 belə bir müraciət alırıq, müxtəlif suallar verirlər və biz onları operativ şəkildə cavablandırmağa çalışırıq. Yəni detallı şəkildə Pedaqoji Universitetinin şəbəkələrindən və veb saytından proqrama müraciət etmək tələbləri aydın şəkildə qeyd olunub. Yenə deyirəm, əlavə yaranan bütün suallara biz vaxtında cavab verib müraciət edən şəxslərə dəstək olmağa çalışırıq. Əla, çox gözəl. O zaman növbəti sualımıza keçid edək. Deməli, bir tələbəmiz də soruşur ki, ilk şans imtahanında 65 bal toplayıb və 8 ballıq AIS sertifikatı var. Və bu proqramın qəbul şərtlərindən biri də din üzrə minimal keçid balının olmasıdır. Bu nisbi bal nə qədərdir? Bəli, təşəkkür edirəm bu suala görə. Bu daha çox gələn suallardan biridir. Adətən keçid balını minimum keçid balı olaraq DİM, Dövlət İmtahan Mərkəzi tərəfindən müəyyən olunur. Ötən illər ərzində bu adətən 40-45 bal olurdu və dediyim kimi proqrama qəbul yəni holistik olduğuna görə, yəni bir çox göstəricilər nəzərə alındığı üçün bu bal həm yetərli deyil, həm də əsas deyil. Bu bal amma zəruridir, olmalıdır, mütləqdir, amma dediyim kimi digər şərtlər də təmin olunmalıdır. Bu baxımdan balın azlığı və çoxluğu deyil, daha çox keçid balını keçmək tələb olunur. Xüsusən 45 balı keçən hər bir müraciətçi proqramda potensial olaraq namizəd olmaq hüququ əldə etmiş olur. Amma dediyim kimi ilkin mərhələdə DİM-in müəyyən etdiyi bu tələblərdən biri də xüsusən ingilis dili bölməsi üzrə daha üstün nəticə əldə etməkdir. Yəni proqram ingilis dilində olduğu üçün DİM hər zaman ingilis dili proqramlarda ingilis dili nəticələrinin üstün olmasını tələb edir. Xüsusən bu il SC-nin tətbiqi dil imtahanı olaraq DİM imtahanında ingilis dili bölməsində SC-nin yazılması tələbi var ki, bu da ingilis dili proqramının qəbulunda həmin nəticənin yaxşı olmasına ehtiva edir. Mən tövsiyə edərdim ki, əgər DİM nəticəsi kifayət qədər yüksək olmayan, xüsusən ingilis dili bölməsi üzrə nəticələr yüksək olmayan tələbələr ikinci şans imkanlarından da istifadə etsinlər. Çünki burada eyni zamanda siz əgər ingilis dili bölməsi üzrə nəticələriniz aşağı olduğu halda DİM tərəfindən ötən illərdə belə idi, 25 sualdan mütləq 20-sinə düzgün cavab vermək lazımdır ki, dövlət hesabına bu ingilis dili proqramlarda təhsil almaq imkanı olsun. Digər halda proqrama ödənişli əsaslarla qəbul olmaq olar. Yəni bu halda belə proqramın böyük bir həcmi, çox böyük bir həcmi dövlət proqramı tərəfindən qarşılanır. Yalnız yerli universitet, Pedaqoji Universitetin illik təhsil haqqı qismində müəyyən vəsaitin ödənilməsi tələbi ilə qarşılaşa bilərlər. Yəni, yenə deyirəm, qəbulla bağlı son nəticələri DİM müəyyən edir. Bütün proqramlar üzrə bu baxımdan DİM-in ingilis dilli proqramlara qəbulu üçün müəyyən etdiyi şərtlərə diqqət etmək lazımdır. Aha, çox sağ olun. Başqa bir tələbəmiz isə soruşur ki, magistraturaya qəbul imtahanında birinci şans imtahanında iştirak etmədən ikinci şans imtahanına daxil olaraq və yaxud da ilk şans imtahanında keçid balını toplamasa qəbul prosesində iştirak edə bilərmi? Bu da ən çox gələn suallardan biridir. Görünür, biz fərdi qaydada bu sualları da çox cavablandırırıq. Çox yaxşı oldu ki, biz eyni zamanda bu sualı burada cavablandırmış olaq. Bəli, heç bir məhdudiyyət qoyulmur. Məhz DİM magistratura imtahanının birinci şansında iştirak edənlərlə yanaşı iştirak etməyənlərinin, yaxud birinci mərhələdə kəsilənlərin proqrama müraciət etmək imkanı var. Əgər birinci mərhələdə siz kəsilmişsinizsə, yaxud iştirak etməmişsinizsə, ikinci mərhələdə, ikinci şansda iştirak edib nəticələri dərhal bizə təqdim etməyiniz lazım olacaq. Amma birinci mərhələdə müvafiq bal toplamısınızsa, bu yetərli olar. Mən hər bir halda xüsusən bu məqamı vurğulamaq istəyirəm ki,
DİM imtahanında iştirak edib etməməkdən asılı olmayaraq, yaxud ikinci şansda iştirak etməyi hədəfləyən müraciətçilər belə bizim müəyyən etdiyimiz mart ayının sonuna qədər, mart ayının 30-una qədər George Washington tərəfindən ərizə formasını, müraciət formasını doldurmaları, dil sertifikatını təqdim etmələri, digər zəruri sənədləri təqdim etmələri zəruridir. Yəni, mən sadəcə DİM imtahan nəticəm yoxdur, müraciət etməyim, sonra müraciət edərəm. Artıq bu George Washington tərəfindən ərizə müddəti, deadline dedikdə son müraciət tarixi əgər bitirsə, ondan sonra proqrama müraciət etmək imkanı olmayacaq. O baxımdan ikili diplom olduğuna görə qarşı bizim partnyor universitetin müraciət formasını tez doldurmaq lazımdır və DİM ikinci şansını gözləyən şəxslər də bu imtahan nəticəsini əldə etdikdən dərhal sonra təqdim etməlidirlər. Çox sağ olun. Növbəti bir sualımız isə belədir ki, yəni dəfələrlə qeyd etdiyimiz kimi, əsas tələblərdən biri də dil biliyi sertifikatıdır. Tələbələr də soruşur ki, bu sertifikatı təqdim etmək üçün tələbələrə əlavə vaxt veriləcəkmi, yoxsa ilk qeydiyyat zamanı bu sertifikatı təqdim etməlidirlər? Bu da təbii çox gələn suallardan biridir. Əslində, siz əgər universitetə müraciət edirsinizsə, o vaxta qədər qeyd olunmuş son tarixə qədər siz sertifikatını təqdim etməlisiniz. Amma məsələn, ola bilər ki, təqdim etdiyiniz dil sertifikatı müraciət tarixindən 3 gün, 1 həftə və deyək ki, çox qısa müddət sonra təqdim etmək imkanınız olacaq. Bu halda indi belə deyək də fərdi yanaşma olaraq bizim partnyor universiteti, George Washington Universiteti müəyyən belə deyək də bu kimi halları nəzərə ala bilir. Məsələn, siz proqrama müraciət tamamlayırsınız və onlara e-mail yazırsınız, bizə də bildirirsiniz ki, sizin dil sertifikatınız istədiyiniz bal göstəricisində deyil, onun üçün sizə əlavə bir vaxt lazımdır. Bu baxımdan həmin belə deyək də şəxslərə münasibətdə əgər digər sənədləri qaydasındadırsa, burada onların müraciətləri tamamlanmış hesab oluna bilər. Amma mən tövsiyə edirəm ki, çünki Duolingo məsələn imtahanı, hələ ki Duolingo imtahanı, yəni pandemiyadan sonra çıxan bir zərurət oldu. İnsanlar evdən oturaraq Duolingo imtahanı verə bilirlər. Həm bu maliyyə baxımından daha ucuz imtahandır. Həm eyni zamanda qeyd etmək lazımdır ki, Duolingo imtahanın nəticələri də çox tez çıxır. Digər imtahanlar daha bahadır və nəticələri uzun müddət gözləmək lazımdır. Bunu nəzərə alaraq mən müraciət edən şəxsləri, yəni limitsiz qaydada Duolingo imtahanı vermək olur. Mən tövsiyə edərdim ki, Duolingo imtahanı üzrə əgər sizin öncədən əldə etdiyiniz IELTS və yaxud TOEFL nəticələriniz yoxsa, Duolingo imtahanları sizin üçün yaxşı bir seçim ola bilər. Çox sağ olun gözəl açıqlama üçün. Tələbələrimizi ən çox maraqlandıran suallardan biri də bu olub ki, tələbələr, yəni proqramı qəbul almış tələbələr yalnızca pedaqoji universitetdə təhsil ala bilirlər, yoxsa Amerikada da təhsillərini davam etdirə bilirlər? Çox gözəl. Öncəki bizim 4 qəbul mərhələsində bizim müqavilədə belə bir şərt yox idi. Yalnız pedaqoji universitetdə təhsil alırdılar. Bizim Amerikalı professorlar da pedaqoji universitetə gəlirdilər və öz dərslərini qısa müddət ərzində intensiv qaydada burada tədris edirdilər. Amma yeni müqavilədə bizim belə bir bölməmiz var, belə bir razılaşma var. Açığı onun belə deyək də son büdcə ayırmaları və sair aspektləri hələ dəqiqləşməlidir. Amma belə bir aspekt nəzərdə tutulub, son semestrdə bu proqramda oxuyan hər kəsin bir semestr müddətində, 4-cü semestr George Washington Universitetində real olaraq Amerikada bu dərsləri almaq imkanı ola bilər. Və biz bunun üzərində çalışırıq və müvafiq strukturlardan, qurumlardan bu proseslər razılaşdırıldığından, tamamlandıqdan və lazımi maliyyə vəsaitləri əldə etdikdən sonra biz bununla bağlı dəqiq məlumat verə biləcəyik. Amma dediyim kimi ideya olaraq var, biz bunun üçün çalışırıq. Çox sağ olun. Digər ən çox gələn suallardan biri də budur ki, proqrama yalnızca Azərbaycan vətəndaşları müraciət edə bilərmi, yoxsa xarici ölkə vətəndaşı olan şəxslər də proqramda iştirak edə bilərmi? Çox gözəl. Əslində bizim bu proqram Azərbaycan vətəndaşları üçün nəzərdə tutulub və ödənişli əsaslarla digər şəxslər bu proqramda oxuması təcrübəmiz olmayıb.
Bununla bağlı bir neçə belə кейslər, müraciətlər daxil olmuşdur və biz bunu kommunikasiya etdik müvafiq strukturlarla və verilən cavab odur ki, bu proqramda məhz Azərbaycan vətəndaşlarının müraciət etməsi və onların təhsili üçün nəzərdə tutulub. Tofiq müəllim, cavablarınız üçün suallarımız yekunlaşdı. Əlavə olaraq nəticədə sizin ümumi bir fikriniz varmı? Əlavə olaraq qeyd etmək istədiyiniz başqa bir məqam varmı? Buyurub deyə bilərsiniz. Təşəkkür edirəm birinci dəvət üçün yenə. Ümumi qeyd etmək istədiyim məqam ondan ibarətdir ki, bəzən bizim məzunların bir çoxunda müəyyən ehtiyat olur, müəyyən bir qorxu olur ki, bu proqram çox çətindir, mən bunun öhdəsindən gələ bilmərəm. Bu kimi hallar olur, yaxud da ki, mənim hələ sahə ilə bağlı çox geniş təcrübəm yoxdur və s. Mən həmin şəxslərə özünü tutub demək istəyirəm ki, bizim proqramda indiyə qədər həm universiteti yeni qurtarmış, həm də uzun müddət təhsil sahəsində təcrübəsi olan şəxslər var və onların bəzən nəticələri heç də təcrübə ilə birbaşa belə deyək də bağlı deyil. Və qeyd etmək istəyərdim ki, bu baxımdan hər bir halda siz proqrama müraciət edərək xarici 2 il diplom proqramda oxumaq şansı əldə etmiş olursunuz və eyni zamanda proqrama müraciət edərək bu proqramın xüsusiyyətlərini öyrənmiş olursunuz. Bizim belə müraciət edənlərimiz çox olub. Birinci il müraciətlərini istədikləri formada tamamlaya bilməyiblər, özlərini çox müsbət keyfiyyətlərini tam olaraq göstərə bilməyiblər. Bu birinci ildə qazandıqları təcrübə onları ikinci ildə uğurlu olmağa imkan yaradıb. Bu baxımdan hesab edirəm ki, proqramda oxumağa həvəsi olanlar proqramı özləri üçün yaxşı bir şans hesab edənlər bu proqrama müraciət etsinlər, özlərini sınasınlar və ümid edirəm ki, zəruri hazırlıq nəticəsində onlar proqrama daxil ola bilərlər. Təbii ki, proqramın biz məzunlarla bağlı çox danışa bilmədik. Biz proqram məzunları istər ölkə daxilində, istər ölkə xaricində, istər dövlət strukturlarında, istər təhsil müəssisələrində, özəl və ümumi təhsil müəssisələrində, dövlət təhsil müəssisələrində çox müxtəlif sahələrdə və sektorlarda çalışırlar və çox uğurla fəaliyyət göstərirlər və onların bu fəaliyyəti istər-istəməz təhsillərinin faydalı və uğurlu olması ideyaları ilə də bağlıdır və bizim aldığımız geri dönüşümlər, feedbacklər onu deməyə əsas verir ki, bu təhsil onların həyatında xeyli dərəcədə müsbət təsir göstərmişdir və mən xüsusən Pedaqoji Universitetin son illərdə Pedaqoji Universitetin daxil olan müraciətlərinin sayı da artıb. Pedaqoji Universitetin 4-cü kursunda təhsil alan, yaxud da ki, yeni bitirmiş məzunlarını həvəsləndirmək istəyirəm, yaxud da ki, təşviq edirəm ki, onlar bu proqrama müraciət etsinlər. Çünki bu proqram onlar üçün belə deyək, dövlətin yaratdığı çox yaxşı bir şans imkandır ki, məhz 2 il diplom proqramında oxumaqla arzu etdikləri beynəlxalq təhsil imkanları əldə etmiş olurlar. Və bu baxımdan əmin ola bilərsiniz ki, bu proqramda sizə hər zaman qayğı, diqqət göstərən heyət var, müəllimlər var və bu proqramda siz çox ciddi nailiyyətlər əldə etmiş olarsınız. Çox sağ olun. Mənim özümün də bakalavr təhsilimi başa vurduqdan sonra ikili diplom proqramına müraciət etmək fikrim var və bugünkü buraxılışımız, dialoqumuz mənə çox böyük motivasiya oldu. Qeyd etdiyiniz kimi, əgər tələbələrimiz, məzunlarımız böyük səy göstərərlərsə və təbii ki, ikili diplom proqramına düzgün şəkildə qeydiyyatdan keçərlərsə, bu uğuru əldə etmələri qaçınılmazdır. Çox gözəl Ayşə xanım, mən sizi dəstəkləyirəm müraciət etdiyim proqrama və mən bir daha təşəkkür etmək istəyirəm ki, bu kimi sualları cavablandırmağa imkan yaratdınız və ümid edirəm ki, bizim bu proqramdan sonra daha çox Pedaqoji Universitetin və Azərbaycanda təhsil alan, bakalavr təhsilinin sonuncu kursunda oxuyan və yenicə bitirmiş, yaxud da ki, illər öncə bitirmiş və yenidən magistratura təhsili almaq istəyən şəxslər müraciət edəcəklər. Bu baxımdan mən hər kəsi bu proqramla maraqlanmağa və onları maraqlandıran sualları bizə ünvanlamağa
və bu proqramdan sonra müraciətçilərin sayının daha da artacağına ümid edirəm. Çox sağ olun bir daha dəvətə görə. Çox sağ olun, mən də minnətdarlığımı bildirirəm təklifinizi qəbul etdiyiniz üçün. Əziz izləyicilərimiz, bugünkü buraxılışımızın da sonuna yaxınlaşırıq. Əgər hər hansı əlavə bir sualınız olarsa, ünvanlamağı unutmayın. Qısa zaman ərzində cavablayacağıq. Növbəti buraxılışda görüşmək ümidi ilə. Hələlik.